nəvəsi vardı Valehin. Çox sevdiyi İrəvanda xalq qalmadı xalq mahnısı yəqin ki onu tanıyanların, taytuşlarının yaddaşında indi də qalmaqdadır. Başqa cür ola da bilməzdi. Axı kim bu cəsir oğlanı unuda bilərdi? Bəli, onun çox gözəl səsi vardı. Tez-tez ən yaxın sirdaşı olan gitarını sinəsinə sıxıb öz iç dünyasına boylanardı. Valeh hərdən bir zümzümə edə-edə ara sıra kənd toylarında dostlarının təqid və xahişi ilə bir iki ağız oxuyardı da. Dağlar döyləşmişdi onun səsinə. Uşaqlıq illərini keçirdiyi Qaraqaya, əstəməz həmişə səsli küylü, çal-çağırlı olardı. O bu yerlərin hər qarışına yaxşı bələd idi. Doğulub boya başa çatdığı bu doğma torpaq həm də ona görə Valehə bu qədər əziz idi ki, o ömrünün ən şirin, yadda qalan günlərini bu dağların qoynunda keçirmişdi. Bütün bunlar uşaqlıq və yeniyetməli illərinin ən əziz və ən xoş xatirələrindən idi. Ancaq Valeh ilə bağlı daha bir əsas məqam da var ki, o da əsl qəhrəmanlıq dastanı sayıla bilər. Bu dastanı isə o özü yazdı, cəsarətlə və böyük bir qətiyyətlə. Məmmədov Valeh Şirastan oğlu 1969-cu il mayın 24-də Füzuli rayonunun Yuxarı Veysəli kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra o bir müddət kənddə təsərrüfat işləri ilə məşğul olur. Hər şey ailədən başladığı kimi vətənə, torpağa məhəbbət hissi də bu zəhmətkeş ailədən gələn ali tərbiyənin ayrılmaz bir hissəsi hesab oluna bilər. Çox keçmədi ki, Valeh Rusiyanın uzaq şəhərlərinin birinə xərbi xidmətə çağırılır. Yüksək nizam intizamına və göstərdiyi xidmətlərə görə hərbi hissənin rəhbərliyi tərəfindən qiymətləndirilirdi. Çox keçmir ki, Valeh hərbi hissənin ən nümunəvi əskəri adına layiq görülür. Hərbi hissədən evə tez-tez təşəkkür məktubları gəlirdi. Bütün bunlar atana qəlbini dağa döndərmişdi. Valideyn üçün bundan gözəl nə ola bilərdi ki? Onlar Valehdən arxain idilər. Bilirdilər ki, çox keçməyəcək ki, o hərbi xidmətini şərəflə başa vurub doğma kəndə qayıdacaq. Valeh əskərlikdən qayıtdı. Amma sən demə, onun üçün əsl vətən xidməti bundan sonra başlanırdı. Müharibə başlandı. O da bir çoxları kimi silaha sarıldı. Kəndi müdafiəsini təşkil etməkdən ötürü kənd cavanlarının ibarət könüllü dəstəsi yaradıldı. Çox keçmir ki, Valeh göstərdiyi bir çox igidliyə və cəsarətə görə dəstə üzvləri arasında xüsusi hörmət qazanır. Artıq hamı onun təcrübəli döyüşçü kimi tanıyırdı. Çünki onda yüksək döyüşçü cəhdliyi və taktikası var idi. Elə bir döyüş olmaz ki, Valeh orada özünə məxsus qəhrəmanlıq göstərməsin. Bu, onun əsl döyüşçü cəsarətindən irəli gəlirdi. Müharibə get-gedə şiddətlənirdi. Kəndlərimizin bir-birinin ardınca işğal olunurdu. Düşmən dəfələrlə kəndə hücumlar təşkil edirdi. Ancaq fədakar döyüşçülərimiz kəndi qəhrəmancasına müdafiə edirdi. Onlar düşmənə sarsıcı zərbələr vururdular. Yanvarın 6-sında onlar ən mühüm strateji mövqələrdən hücum etdilər. Bu döyüşdə də döyüşçülərimiz xüsusi bir fəallıq göstərdilər. Düşmən susduruldu və itki verərək geri çəkildi. Deyəsən, bu ağır döyüş düşmənə çox baha başa gəlmişdi. Nə qədər ağır olsa da, həmin gün bizimkilər də itki verməli oldu. Ancaq bütün çətinliklərə baxmayaraq, kənd möhkəm müdafiə olunurdu. Kəndin müdafiəsini yara bilməyən düşmən daha geniş hücumlar planlaşdırırdı. Fevralın 21-dən 22-sinə keçən gecə onlar güclü hərbi texnikanın köməyi ilə kəndə hücuma keçdilər. Döyüşçülərimiz bu qədər güclü hərbi texnikanın qarşısında hər hansı bir müqavimətin mənasız olduğunu çox yaxşı başa düşürdü. Belə çıxılmaz vəziyyətdə ilk növbədə cəmaatı xilas etmək lazım idi. Valeh və Hüseyin özlərini itirmədən cəmaatı, xəstələri, qocaları, uşaqları və qadınları kənddən uzaqlaşdırdı. Özü isə yenidən döyüş mövqeyinə qayıtdı. Düşmən artıq kəndə daxil olmuşdu. Hər tərəf od tutub yanırdı. O isə döyüşürdü. Tez-tez mövqeyini dəyişirdi. Bu isə onun son döyüşü idi. O müthiş gündən 29 il keçir.
Onun yoxluğu hamıdan çox anası Firayə və atası Şiraslanı sarsatdı. Valehdən sonra ata-ana qəlbində əməlli başlı boşluq yarandı. Hər ikisi bu yoxluğa dözməyib, neçə illər ürək ağrısından əziyyət çəkərək dünyadan köçdülər. Bugün artıq torpaqlarımız azaddır. Bu azadlıq əlbəttə ki, valiyyə kimi oğullarımızın sayəsində əldə edilib. Artıq onların ruhu narahat deyil. İndi artıq onların ruhu Qarabağ torpaqlarında zəfər bayrağı ilə birlikdə dolaşır.